hələ bu ana Leynadır. Əsas Leyna buradır. Mübariz İbrahimov küçəsi. Bu da o deməkdir ki, yəni hələ kimin imkanı var özü çəkib, qılların altına çəkiblər. Kanalımıza müraciət edən Sumqayıt şəhər Novxanı Bağlar Massivində yaşayan Rasim Məmmədov bildirir ki, onların yaşadıqları ərazinin bir qismi qazlaşdırılsa da proses tam bitməyib. O əlavə edir ki, imkanlı şəxslər öz hesablarına, evlərinə qaz xətləri çəkib. Lakin pulu olmayan vətəndaşlar isə bu soyuq aylarda mavi yanacaq üzünə həsrət qalıblar. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək məsələnin tezliklə həll edilməsini xahiş edir. Deməli, bu ana Leynadır. Əsas Leyna buradır. Bu Leynadan deməli ayrılır bu küçəyə. Əsas küçədir bu da. Bura əsas küçə sayılır. Mübariz İbrahimov küçəsi. Milli qəhrəmanımızın adı Başir küçə. Fikir verin. Bu buraları hamısı çəkilir. Bu küçə əslində axta kimi çəkilməliydi. Çünki bu vaxtda bir daha çəkiləndə biz soruşduq ki, axıra kimi buranı çəkəcəksiniz, dedilər, bəli, küçə tam axıra kimi çəkiləcək. Çəkdilər deməli, gətirdilər, burada əsas edilər ki, var. Onların hamısının yanını keçdilər. Burada fikir verirsiniz, neçə dənə əlavə turbalar birləşdirilib ki, bura. Bu da o deməkdir ki, yəni hələ kimin imkanı var, özü çəkib, qılların altına çəkiblər. O qalın turbada bir nəfərə gedir addini. Burada hələ öz üçün çəkib, sizin imkanı olanı çəkib, imkanı olmayan soyuqdan ölür. Küçə, hamısı köhnə evlərdir, ola bilər ki, deyərlər ki, təzə masif bura, xeyr, bura köhnə evlərdir, köhnə yaşayış yerlərdir. Kanal 13 olaraq məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin mətbuat xidməti ilə əlaqə saxladıq. Aidiyyatı qurumdan bildirildi ki, qaz xətlərinin çəkilməsi işləri mərhələli şəkildə həyata keçirilir və növbəti mərhələlərdə sözü gedən ərazidə də qaz xətlərinin çəkilməsi işləri həyata keçiriləcək. Azərqaz İstehsalat Birliyi istər regionlarda, istər Bakı ətrafı kəndlərdə, ərazilərdə yeni yaşayış massivlərinin də qazlaşma prosesini həyata keçirir. Sadəcə olaraq bu proses Azərqaz İstehsalat Birliyinin həm daxili imkanları hesabına həyata keçirilir və eyni zamanda mərhələli şəkildə həyata keçirilir. Ona görə də bu yeni yaşayış massivlərinin də qazlaşması istər bu ildə, istər də növbəti illərdə nəzərdə tutulur. Sözü gedən ərazidə də yeni yaşayış massivlərinin evlərin mavi yanacaqla təmin olması prosesinə mütləq deməli aydınlıq gətiriləcək, yəni onlar növbəti mərhələlərdə həmin ərazilərin də qazlaşması həyata keçiriləcək.